Roza xanım, təbii ki, rəqəmlərə diqqət yetirdikdə, ümumilikdə mənzərə onu deməyə əsas verir ki, burada təhsil də kifayət qədər önəmli rol oynayır və işsizlərin məişət zorakılığa qalma halları, məruz qalma halları daha çoxdur, nəinki çalışan insanlar arasında və yenə də göstəricilər arasında qadınlar üstünlük təşkil edir. Yəni, kişilərdən dəfələrlə daha çox ölkədə qadınlar zorakılığa məruz qalır. Bəs sizin fikrinizcə səbəblər nələrdir? Zorakılıq deyəndə hər birimizin ağlına ümumiyyətlə ya cinsi istismar gəlir, ya fiziki istismar gəlir, hansı ki döyülərək və ya təhqir olunaraq insanlar zorakılığa məruz qalırlar. Amma burada psixoloji məqamlar var. Çünki psixoloji zorakılıq daha çox davamlı olur və daha çox travmaya səbəb olur. Təbii ki, bu uşaqlıqdan yaranan insan ruhuna köklənən bir aqressiyadır. Belə deyək, bir üç bucaq yaratsaq, insanın duyğuları bastırıldığı halda, düşüncələrə bastırıldığı halda təbii ki, davranış, düşüncə duyğuya, duyğu isə davranışa təsir edəcək və əksər hallarda da kişilərə belə deyək, uşaqlıqdan bir immunitet yüklüyürlər. Atalar tərəfindən zorakılığa məruz qalan daha çox oğlan uşaqları olur və danlanan daha çox oğlan uşaqları olur. Məktəbdə yenə də aqressiya məruz qalanlar oğlan uşaqları olduğuna görə zorakılığı tətbiq edən şəxslər ya zorakılığı görür və ya yaşayır. Təbii ki, bunlar ruhuna belə deyək, yansıyandan sonra başqa insanlara qarşı da tətbiq eləməyə başlayırlar. Bugünlərim sosial problemlərlə bağlı maddi baxımdan qazanc kişinin üzərinə daha çox yükləndiyinə görə təbii ki, sosial belə deyək, həm maddi durum, həm maddi istismara məruz qalan işçi kişi xeylaqları qadınlarının qarşı zorakılığı tətbiq edəndə özlərini güclü bir şəxs kimi ailədə göstərə bilmədiyi halda, təbii ki, yenə də immunitet var zorakılığı tətbiq eləməyə və görməyə, qadınlara qarşı zorakılığı tətbiq edirlər və ailələrdə daha çox böyüklər, yaşlı insanlar, hər birimiz bunu görmüşük, təbii ki, sus, bu ailə məişət problemləridir. Qırağa çıxartma, qırağa çıxartmaq ailəni qorumamaq deməkdir. Və təbii ki, bir zorakılığın əvvəlindən başlayan bir problemlər var. Evdə psixoloji söyüş, təhqir və ya döyülmələr və s. əvvəldən olur. Zorakılıq ən sol həddə gəlib çatdığında təbii ki, sosial şəbəkələrdə yayılır və ətrafı verildiyindən sonra biz ancaq bunun birini, ikisini, üçünü görə bilirik. Amma ki, əvvəldən başlayan psixoloji zorakılıq, hansı ki sözlərlə, təhqirlərlə, qadınlara qarşı maddi istismarla, hansı ki onlara pul vermirlər, evdə məsələn qadının qayğılarını ödəmirlər və təbii ki, buradan da elə başlayır zorakılıq, yavaş-yavaş gəlir çıxır fiziki zorakılığa və ya ölüm həddinə. Roza xanım, biz siyahıya diqqət yetirəndə, həqiqətən də zorakılıqdan danışanda ilk olaraq xanımlarımız yadımıza düşür. Daha çox 10 aylıq yanvar-sentyabr ayları üzrə daha çox göstərici diqqət yetirsə qadınlar. Amma siyahıda təəssüflər olsun, kişilər də var, 84 nəfər. Bu da az rəqəm deyil. Bunun səbəbi nədir? İstəyərdim, ona sizin münasibətiniz önünə. Amma xaric edirəm, gender balansını qoyuruq. Ona görə ki, bugün ən azından beynəlxalq kişilər günüdür. Buyurun. Bəli, təbii ki, belə deyək, əvvəldən öyrədilən bir qayda var da bizim üçün. Harada bir problem gördün, ona sus və immunitet yarandığına görə təbii ki, biz səsimizi çıxartmırıq. Yəni, qadınlar daha çox onu göstərmirlər. Nə qədər gender bərabərliyini bölsə belə, bugünlərim statistika sözünü deyir və statistikada kişilər daha çox qadınlara qarşı zor tətbiq elədiyinə görə, zorakılıq göstərdiyinə görə bugün bu mövzuyu daha çox, mən biraz bu baxımdan daha çox kişilərə tərəf yükləndim. Amma ki, təbii ki, qadınlar da emosional olduqlarına görə və qadındır bəzi hallarda hörmət edən qarşı tərəf, qadındır, məsələn, emosionaldır, bir dəfə, iki dəfə, üç dəfə göz yumduğu halda təbii ki, kişini də gəlib o vəziyyətə çatdırmaq lazım deyil. Çünki kişilər çox hallarda emosional olmadıqlarına görə və fikirlərini rahat şəkildə bildirmədiyinə görə verbal ünsiyyət onlarda çox da yaxşı inkişaf eləmir. Və ona görə də emosiyalarını çox bildirə bilmirlər. Bu halda qadınlar da təbii ki, zorakılıq tətbiq edir. Elə övladlarına qarşı, elə istər müəllimlər olsun, istər həkimlər olsun. Yəni, cəmiyyətə qarşı bu zorakılıq tətbiq edirlər. Mən müəllim, mən bunu edərəm və ya evdə işidirik. Müəllimə də böyükdür səndən, söz deyir, sən onu eşit, dinlə. Və yavaş-yavaş təhqiramiz sözlər insanın ruhuna çökür və düşüncələrində oturur. İnsan özünə qarşı öz güvənsiz olur və başlayır başqa insanlara qarşı bu aqressiyanı yönəltməyə. Təbii ki,
Bayağı da mən sizə qulaq asdım, dinlədim. Dediniz ki, savadlı insanlar tərəfindən zorakılıq savadsız insanlara baxdıqda daha çox tətbiq olunur. Nəyə görə? Çünki hardasa insan düşüncələrini kontrolda saxlamağı bilir və duyğularını da kontrolda saxlamağı bilir və əks halda alternativ bir aqressiyasını çıxartmaqdan ötürü bir məşğuliyyət tapır. Məsələn, idman olsun, boks olsun, digər bir məşğuliyyətlərlə öz aqressiyasını başqa bir əşyaya mı, başqa bir davranış namı çıxarda bilir. Amma bəzi hallarda daha çox da sosial problemlər, maddi problemlər olduğu halda insan başqa bir alternativ düşünə bilmir. Ona görə də evindəki insana qarşı, istər qadın kişiyə, istər kişilər qadınlara qarşı bu zorakılığı tətbiq edirlər. Təşəkkürümüzü bildiririk sizə. Bu müstəvidə müzakirəmizi davam etdirək. Düzdür, Rasim söyləyir ki, bugün Beynəlxalq Kişilər Günüdür, amma nəzərə almalıyıq ki, təəssüflər olsun ki, dəfələrlə ölkədə qadınlar daha çox zorakılığa məruz qalırlar. Bu səbəbdən də bizim əsas müzakirə mövzumuz məhz qadınların zorakılığa məruz qalması olmalıdır. Təbii ki, söylədiyiniz bir çox məqamları burada diqqətdə saxlamalıyıq. Bunlardan biri stereotiplərdir, illərlə yaşanan və kişilərin böyüdüldüyü bir belə deyim, sistem formada nəzərə alınmalıdır. Və güclü obrazda yaradılan bir format daha sonra isə nəticədə davamlı şəkildə mətbuatda yayımlanan məişət zorakılığına məruz qalan qadınlar və onların sonraki taleyi. Sizin fikrinizcə bu məsələlərdə hansı məqamlar xüsusilə diqqətə saxlanılmalıdır? Yəni bir qadın və kişi aspektindən yanaşsaq, ölkədə hansı məqamlar diqqətə saxlanılmalıdır ki, bu psixoloji gərginlik biraz da artmasın? Hüquqi müstəvidə danışacağıq, amma psixoloji baxımdan sizin təhlil aparmağınızı istəyərdim. Bilirsiniz, hər bir şəxs ümumiyyətlə özünü qorumağa bacarmalıdır, özünü şəxsiyyət kimi qorumağa bacarmalıdır. Daha çox məruz qalan savadsız insanlar olduğuna görə, qadınlar da, kişilər də istərsiniz, o təhsil önəmlidir və eyni zamanda təhsildən də əlavə emosional inkişaf çox önəmlidir ki, şəxs özünü qorumaqdan ötürü öz qanunlarını bilməlidir və ilkin olaraq profilaktik tədbir görməkdən ötürü, mən hər zaman deyirəm ki, boşanma həll yolu deyil. Bir çox hallarda məişət problemlərində rastlaşır qadınlar bundan bağlı. Yəni, ilkin olaraq, ilk kişi xəlaqı onlara hər hansı bir zorakılıq tətbiq elədiyi halda ya boşanırlar və ya çox dözürlər. Yəni, qızılı ortanı qoruya bilmirlər. Təbii ki, bu halda mütəxəssis yardım ala bilərlər. Qarşı tərəfə hər iki halda, istər qadında da aqressiya, istər kişi xeylağındadır. Qarşı tərəfə kömək eləmə məqsədi ilə ona hər hansı bir psixiatra, psixologa müraciət eləmək lazımdır ki, istər yaxşı imkan yoxdursa, ən azından belə deyək, dözüb susub gözləyənə qədər ki, nə vaxt ki, ölüm vaxtı çatacaq, buna qədər və ya boşanma halı çatacaq. Bu insanlar həmin problemi, hansı problem ki, onlarda aqressiya yaradır, o problemi həll eləməyə yönəlik davransalar, aqressiya demək olar ki, yavaş-yavaş sönməyə başlayacaq. Hər bir aqressiyanın kökündə hansısa bir yanlış düşüncə və ya hansı yanlış və ya köhnə yaşanılmış bir duyğular var. Bunlar həll olunduğu halda heç bir bu problemlər də yaşanmayacaq. Bu göstərici onun deməyə əsas verir ki, təhsil səviyyəsi aşağı olan ölkələrdə daha çox bu zorakı hallarını müşahidə edə bilirik və bizdə də daha çox orta təhsili şəxslər, daha doğrusu xanımlar zorakılığa daha çox məruz qalırlar. Səbəbi nədir? Çünki özünü qoruya bilmirlər. Əsas səbəb budur. Çünki daha çox onlar özgüvənsiz olurlar. Təhsil alan insan cəmiyyət görür, sosiallaşır, insanlarla ünsiyyətdə olmağı bacarır, fikrini çatdırmağı öyrənir. Bir çox hallarda terapiyaya gələn qadınlara belə baxıram. Məsələn, orada təhsilli insanlar öz fikrini gəlir və çatdıra bilmir. Məsələn, niyə görə müraciət eləyib, narahat eləyən tərəf nədir? Ümumiyyətlə, niyə insan məruz qalır zorakılığa? Ümumiyyətlə, mənə çox maraqlıdır. Qadınlar bu sualı özlərinə verirlər ki, mən niyə zorakılığa məruz qaldım? Səbəb nədir bu zorakılığı görməyimdə? Təbii ki, bu halda insan hardasa yarı problemi çözmüş olacaq. Çünki hər bir şeyin həlli yolu problemin qaynağından yaranır. Yəni, problemin qaynağını tapdığımız halda həllə də yönəlik ola bilərik. Və mən düşünürəm ki, daha çox orta təhsil səviyyəsi olan insanlar özlərinin qoruma bacarığı olmadığına görə, öz fikirlərini bildirə bilmədiklərinə görə, özgüvən səviyyəsi aşağı olduğuna görə də zorakılığa tətbiq olunur onlara qarşı və onlar susduqlarına görə daha çox bu şiddətlənir və artır. Təbii ki, həlli yolun bilsələr, bu qədər də şiddət onlara qarşı yüksək olmaz, yəni artmaz.